Salam əziz izləyicilər, kanalıma xoş gəlmisiniz. Bu gün sizlerle mini pizzanın reseptini bölüşəcəyəm. Xəmir üçün bizə lazım olan ərzaqlar bunlardır. 2 stəkan ilıq süd, yarım stəkan bitki yağı, 1 çay qaşığı maya, 1 yemək qaşığı şəkər tozu, 1 çay qaşığı duz, 2 yumurtanın ağı, sarısını üzəri üçün saxlayacağıq və 6 stəkan un. Sizə un bəs eləməsə, artıra bilərsiniz. Demək, bu əsaslıqlardan yumşaq xəmir yoğururuq. Yoğurduğumuz xəmirdən hissə xəmiri hissələrə bölüb kündələr hazırlayırıq. Və hazırladığımız kündələrin üzərinə dəsmal örtüb 20 dəqiqə dilləndiririk. 20 dəqiqə keçdikdən sonra bu kündələri soba listinə yığırıq. Və listə yığdığımız kündələri stəkanın arxası ilə içərisindən çuxurlar açacağıq. Və sonra yenidən bu kündələrimizi 20 dəqiqə dinlənməyə qoyuruq. 20 dəqiqə keçdikdən sonra bu kündələrin içərinə Hazırladığımız mayonez ve ketçubun karışımına çekeceğiz. ketçup və mayonez qarışımını çəkdikdən sonra pizzanın üzərinə doğranmış bolqar bibərlərini, pomidoru, zeytununu və sosisqaları düzəcəyik. Sosiskanı kolbasayla da əvəz edə bilərsiniz. qızam içini doldurduqdan sonra üzərinə yumurta sarısını çəkəcək və yumurta sarısının üzərinə ağ küncüc səpəcəyik. Kim istəsə qara çörəy otu da səpə bilər. Və sonra Öncədən isidilmiş 200 dərəcəli sobaya bişməyə qoyacağıq. Üzəri qızarına qədər bişirəcək. Bişənə yaxın pezzaları sobadan çıxartacağıq və çörtkəzdən keçirdiyimiz Holland pendirini üzərinə qoyub yenidən sobaya qoyacağıq. 2-3 dəqiqə də pendirlə bərabər çobada bişirdiyikdən sonra pizzalamızı çıxartacağıq. Çox yumşaq, dadlı bir pizza alınacaq. Videonu bəyəndinizsə, like etməyi və kanalıma abunə olmağı unutmayın. Sağ olun, sağlamlıqla qalın. Yenidən görüşənədək, hələlik.